everyone. Xoş gördük əziz müəllimlər, əziz abituriyentlər, əziz tələbələr və məni izləyənlər. 11-ci siniflərin artıq buraxılış imtahanına sayılı günlər qalıb. İstəyirəm ki, test üzərindən bugün biraz təkrar edək. İnşallah uğurlar. Gələn ilin bilirsiniz ki, model dəyişib ingilis dilində və ona görə də 10-cu siniflərlə işləyirik. Sürət qruplarımız açılıb. Əgər dərslərimizə qoşulmaq istəyirsinizsə 055 929 45 47 nömrəsinə yaza bilərsiniz. Gəlin başlayaq. Birinci sualımız məchul növü haqqındadır. Deməli, məchul növü, cümlələr məchul növə keçə, hansılar keçə bilər? Məchul növdə olan cümlələri seçin. Belə suallar düşür. Burada deməli, birinci cümlədə the top of the mountains is covered with snow cümləsi düzdür. Məchul növün qaydası, yəni to be-nin formaları, əmizar, indiki zamanda keçmişdə was were. Yəni bunu artıq bilirsiniz, sadə şeylərdir. Üstəgəl P2 olmalıydı. Burada to be-ni və P2-ni biz görürük. Qaydalı feillərdə idi. Qaydasılar isə kökündən dəyişir. Birinci sualına görə düzdür. Zeri, zeralı, zevo, zevörlü cümlələr isə itizli cümlələr. Məsələn, məchul növdə olmur. Ona görə də 2 səhvdir. A theater is a place where plays are performed. Burada görürsünüz ki, teatr elə bir yerdir ki, orada hansı ki əsərlər oynanılır. Yəni əsər öz-özünü oynanmır. Yəni yuxarıda da, yəni dağ qar tərəfindən örtülüb, düzdürmü? Yəni qar öz-özünü, dağlar öz-özünü qardan örtə bilmir. Yəni burada aktiv voice yox, passive voice var. Və üçüncü cümlədə də belədir. Əsərlər kimlərsə tərəfindən oynanılır. To be və P2 strukturda uyğun. Ona görə də 1-3-B variantı. İkinci sualda deməli physics and maths bunlar ikisi də uncountable olsa da and bağlayıcısı var. Yəni həmcins deməli uncountable isimləri bağlayıb xəbəri də arla verib, bəli, doğru cümlədir. 2-də scissors cəmdədir. Cəmdən iz olmaz, ar olmalıydı. 2 səhvdir. Gördünüz? 2 səhvdir. His friends love, onun dostunun sevgisi, sevgi üçün şəxsin təkindədir. Xəbəri də üçün şəxsin təkində verib, bəli, düzdür. 1-3-B. 4-də səhv nədir? Bəs dear tracks, tracks cəmdədir. Burada was yox, were olmalıydı. Üçüncü sualda, burada conjunction mövzusudur, bağlayıcı. Əgər bağlayıcıların adlarını doğru bilirsinizsə, elə də tapa bilərsiniz. Amma çox da riskə getməyək. Gəlin, baxaq məsələn, bunu qeyd edeyim. Not only but also kimi bağlayıcı var? Bəli, var. Both and da var? Bəli, var. 1-4 doğrudur. Yəni, both or yox, not and yox. Both and, either or, neither or bağlayıcılar belədir. Adlarını öyrənin. Not only but also nəyin həmçinin deməkdir? Deyir, Brian worked not only as a newspaper editor but also as a television producer. Bəli, doğrudur. Deyir ki, Brian nəyin ki redaktor, qəzet redaktoru, həm də televiziya prodüseri kimi işləyir həmçinin. Və bu sənətdə də necədir? Həm də, yəni həm o professional işləyir, həm də bunu. Bəli, bu cümlədə hər iki bağlayıcı öz yerini tapa bilir. 4-cü sualda isə pronoun mövzusudur. Burada house görürsünüz. House isimdir və biz bilirik ki, yiyəlik əvəzliklərinin isimli və isimsiz formaları var. Yəni, zavismi, nezavismi formalar. Deməli, ours'dan və mine'dan sonra burada 2-4'ü gəlin çıxaq. 2-4'ü çıxanda cavabımız elə 1-3-5'dir. Bunlardan sonra isim gələ bilməz. Görürsünüz, ikinci tərəfdə yəni ours house ya da mine house gələ bilməz. Deyir ki, Jane gözləyirdi ki, bizdən gözləyirdi ki, biz onu evimizə dəvət eləyək. 3-də deyir ki, məndən gözləyirdi ki, mən onu evimə dəvət eləyim. 5-də də deyir ki, onlardan gözləyirdi ki, onlar onu onların evinə dəvət eləsin, yəni öz evlərinə dəvət eləsin. Ona görə də 4-də belə olacaq. 5-ci sualda isə conditional mövzusudur. Deməli, ikinci tərəfdə future veribdir və bağlayıcılar var ki, if, unless, when, before, until, till, bilirsiniz bu bağlayıcılardan sonra. As soon as özlərindən sonra sadə zaman istəyir. Sadə zaman və gələcək zamandırsa indiki sadə olacaq. Keçmişə nəzərən gələcək zaman would olsaydı orada past olacaqdı. Ona görə də past olan cavab C variantında çıxıram. Yəni bizə sadə zaman lazımdır. E variantında sadədir. A-da future-ın deməli negativ formasıdır. B-də future-ın özüdür. Yəni qayda olaraq bizə sadə zaman lazımdır. O da C və Y variantlarında var. C variantında dedik ki, əgər birinci tərəfdə, ikinci tərəfdə would olsaydı, bəli, C götürə bilərdik. It was such a useful. Artiklı görən kimi biz bilməliyik ki, sifətdən sonra isim gəlməlidir, tək isim gəlməlidir, həm də uncountable olmamalıdır. Çünki niyə? Biz an artiklını uncountable-la işlətmirik. Deyirik ki, uncountable xüsusiyyətlərindən biridir ki, an artiklın qarşısında işlənmir. Information uncountable-da A variantı getdi. Amma B variantında isə
A piece of information olar. Çünki biz uncountable saymaq üçün numerativ sözlərdən istifadə edirik. Onlardan biri də bir parça, bir parçadır. Hə, bir hissə nədir? Söhbət gedir. Deməli informationdan, məlumatdan. Yəni bu deyir necə də lazımlı bir məlumatdır. B variantı doğrudur. C-də səhv nədir? Pieces, cəmdədir. Cəmin qabağında article olar, olmaz. Information uncountable-dır, cəmlənmir. Information uncountable-dır, cəmlənmir. Altta cavab oldu B. İndi baxırıq 7-yə. 7-də necə olacaq? The bird's nest pozitiv case'də, yəni yəlikal mövzusudur. Baxan kim bilirsiniz buna? Quşun yuvası. Tək isimlərin yəlikal apostrof s-lə düzəlir. 2-də qaydasız isimlərin yəlikalı necə düzəlir? Qayda belədir. Qaydasız isimlərdə, yəni bu food, feed, goose, geese, mouse, mice var. Hansı ki, woman. Bunlarda deməli təkində də, cəmində də yəlikal apostrof s-lə olur. Səhv veriblər. Çünki woman-a qadınlarlar olmaz. Mən həmişə tələbələrim belə deyirəm, gülürlər. Amma doğrudan da elədir. Yəni, woman qadınlardır. Bir dənə də ora S altırıb qadınlar eləmək olmaz axı. Ona görə də ikili cavabları çıxıram. Baxıram, child sözü deməli bayaq saydığımız hansı ki irregular nouns deyirik də, qaydasız isimlər. Child, children olacaqdı cəmdə. Childs yox, child apostrof s-lə olmalıydı. Uşağın oyuncağı demək istəyirsən. Yox, uşaqların demək istəyirsəniz, onda children apostrof s toy olmalıydı. Ona görə 3 də səhvdir. Deməli, doğru cavabımız qaldı 1, 4, 5. 5-də deməli, workers, fəhlələr, işçilər cəmdədir. Cəm isimlərini yəlkalı yalnız apostrofla düzəldir. Baxırıq 8-ci suala. Yenə bizdə genitive case or possessive case eyni şeydir. Uşaqlar istəyir bizdən nə? Yəlikal. Xahiş burada çaşmırıq. Deməli, A variantına baxıram. Biz yəlikalı tapmaq üçün, yəni bu əgər qarışdırırıq nə ilə? Deyək ki, present continuous-la. Məsələn, burada Tim is collecting. Düşünürsünüz ki, Tim is collecting stamps now. Bəli, bu nədir? Present continuous deyə bir zaman formamız var. Nədir bu? İndiki davamıcı zaman. Nə ilə düzəlir? To be üstə gəlir verb ing. Getdi. Burada yəlikal yoxdur. Tim indi nə toplayır? Əslində yəlikal mövzusunda əgər biliriksə apostrof s-dən sonra isim gələcək ya da apostrof s-dən sonra sifət isim gələcək. Bu iki qaydanı bildiniz. İndi burada collecting nədir? Feildir. Orada qaydada var. Bilirik ki, feil gəlirsə olmaz, zərflər gəlirsə olmaz. Hansı ki, deyək ki, çox şey var. Məsələn, to be going to-dur, to be eager-dır. Yəni, bunlarda bilirsiniz ki, yəni digər nitq hissələri gəlsə olmaz. Yalnız gəlməlidir. Nə? İsim ya da sifət tək yox, sifət zərf yox. Amma sifət isim gəlsə, bu da yəlikdir. İndi Tim's hobby, isim gəlib. Timin hobbisi nədir? Is building models. Elə Timin hobbisidir də yəlikal. Baxırıq, got gəlsə nəyin qısasıdır? Has'in. Bunu has gotdur da, yəni burada. Sonra Tim is playing with his friends. Deməli, nə gəlibdir? ING-li feil gəlibdir. Feil gələndə nə olur? Present continuous olur. Yuxarıda dedik. Sonra where is Tim now? Elə burada da where sual sözüdür. Is-dur, dir-durdur. Tim indi hardadır? Yəni burada un deyə bir şey yoxdur. Düzdürmü? Yəlikal. Həm də belə uzun izah eləyirəm ki, sizə daha aydın olsun. Amma belə də tapa bilərsiniz. Yenə deyirəm, qaydanı dedim, ondan tapa bilirsiniz. 9-cu suala baxaq. Deməli, yenə yəlikal istəyir. Demişdik ki, baxın, burada var Mrs. Green is Nick's and Mike's mother. Demişdik ki, əgər onlar siblingssə, yəni bacı qardaşdırsa, sonuncu şəxsə apostrof s qoyulur. Yəni, Nick'in və Mike'ın anası kimi verilibsə, burada s olmamalıydı. Baxın, bu s olmamalıdır. Yox, əgər bu s veribsə, deməli, burada analar, Nick'in anası 1, Mike'ın anası 1, gözünüz yəlik. Nick'in və Mike'ın. Burada da s olmalıdır. Ona görə bir səhvdir. Bir ilə olan cavabları çıxdıq. 2-yə baxıram. Jack's illness verilib xəstəliyi, Jack'ın xəstəliyi isim verilib, bəli, worried us bizi narahat edirdi Jack'ın xəstəliyi. 2 doğrudur. Nick is arriving. Baxın, burada Nick'in çatmağı, gəlişi, yəni coming gəlişi, arriving gəlib çatması, bunlar ola bilər. Amma bunun olması üçün, yəlik alınması üçün cümlədə başqa bir feil olmalıdır. Tonight feil deyil. Yəni, başqa, məsələn, ola bilər ki, Nick'in gəlib çatması bizi deyək ki, for example, makes us
xoşbəxt elədi bizi. Düzdür? Makes us happy. Xoşbəxt elədi deyə bilərik. Amma burada bunun yelik olması üçün ikinci bir feil yoxdur deyə biz bunu götürmürük. Burada present continuous'dur. Yəni bu gecə gəlib çatır. Sonra apostrof s'dən sonra əgər already, just, bax bunlar varsa P2 də verilibdir. Biz bilirik ki, bu bitmiş zamandır. Gözləyin. İndi biz cümlənin axırına qədər baxmalıyıq. Ola bilər ki, cümlənin başında yox, axırında başqa bir yerdə yelik hal olsun. Hə, bu deyil. Bu aydındır. Bu həzdir. Amma burada bakers demişdik ki, hansı ki bunlar əvvəllər bakers'dır. For example, my uncle's house. Əmimgildə demək istəyirsənsə, o house sözü ixtisara düşüb olub at my uncle's. Bakers, for example, dentist. Bax, bunlar yelik aldı. Çörəkçidə. Ona görə də 4 doğrudur. Bu yelikdir. 5-də də nədir? Qaydas isimdir. Qaydas isimin cəmi də olsun. Bayaq qeyd elədim. Apostrof s-lə düzəlir. Bu qadınların saçı deyir qaradır. 2, 4, 5 ye. Baxıram 10-cu suala. Most people use social media, but Facebook is the most favorite one. Artıq burada the most favorite one sifətin üstünlük dərəcəsi. Mostdan sonra əgər isim gəlirsə, bu əksər, çoxusu mənasını verir. Çox insanlar, əksər insanlar. Ona görə də A variantı doğrudur. 11-ə baxıram. I saw an elephant. An olan neçə cavabımız var? 2. I saw an elephant in the zoo. Demişdik ki, obyektlər var ki, hansı ki onlarla nə işlənir? Z article işlənir. Müəyyəndir, yəni müəyyən olduğu üçün B variantı. 11B. 12-yə baxıram. He went on an expensive holiday. Sifət saytdan başlayıb ən qoyacaq. Ən olan cavabımız var mı? Var. 2 dənə də A, Bahamas. Ada təkdirsə qarşısında artikel olmayacaq. Ada qrupundan Z olacaq. Bu dağlara da aiddir bilirsiniz. The Andes, The Alps, The Himalayas. Bax bunlar da The Bahamas, The Maldives. Ona görə də bu qayda ilə biz götürürük 12-də A variantı. 13. Yadınızdadırsa biz deməli qeyd eləmişdik ki, tarixi abidələrlə Z artiklı işlənir. Amma 3 dənəsi var. Onlardan biri, baxın burada Buckingham Palace-dır. Buckingham sarayı. Biri Westminster, indi buraya yerləşəyəm, bilmirəm, yerləşəcəm. Westminster Abbey-dir. Sonra biri isə nədir? Hamımızın ingilis kitablarının üstündə şəkli olan Big Ben. Baxın, bunların qarşısında Z artiklı işlənmir. Ona görə də Z-li cavabları çıxıram. Keçirik ikinci tərəfə. Deyir ki, Buckingham sarayı is the place, artıq məlumdur axı. Bura yerdir, elə bir yerdir ki, where the King of England, İngiltərə kralı, ölkənin qabağında artikel haçan işlənirdi? Olmayacaq. Deməli, 4-cüdə axırda olmayacaq. Axırda olmayan cavabımız da harada var? Baxın, burada A variantında, 1-də də axırda olmayan. D variantında da var, 2Z-dir. A variantıdır. Niyə? Çünki ölkənin qabağında, deməli, əgər ölkənin yanında Republic, Federation, State, Kingdom bu sözlər olarsa artikel qoyuruq, amma yoxdursa qoya bilmirik. Ona görə də A variantı. 14-ə baxıram. 14-də. Nick will write his essay when his work. Baxın, cümləmiz nədədir? Gələcək zamanda. Burada da mənim bayaq saydığım o 7 bağlayıcıdan biri var, when. Gələcək zamanda bağlayıcıdan sonra nə işlənirdi? Sadə zaman. Bunu unutmuruq. Gəlin baxaq, sadə zamanımız hardadır? D variantında. Baxın, gördünüz, D variantında. Deməli, gələcəklə keçmiş bitmiş olmaz. Yəni, bu cavabları çıxar, past simple olmaz. Yenə keçmiş var burada. Deməli, gələcəklə də gələcək will finish. Yəni, when-dən sonra sadə zaman. Ya indiki sadə, ya keçmiş sadə. Bu tərəfdə would olsaydı qeyd eləyirik. 15-ci sual. Burada da artikel sualıdır. Deməli, Türkiyənin, gəlin baxaq biz bu məsələyə, bu məsələni qeyd edelim, uşaqlar burada çaşırlar. Əgər
ölkənin qabağında, ölkənin adında coğrafi cəhətlər varsa, South America, North America, burada biz artikel götürmürük. Yoxsa, amma əgər ölkənin şimalı, cənubu, şərqi, qərbi deyə coğrafi cəhəti, yəni coğrafi istiqaməti bildirilirsə həmin ərazinin, onda biz the article götürürük. Gördüyünüz kimi burada the south of Turkey is hotter than the north deyir. Elə Y variantı doğrudur. Dediyimiz məsələ burada təsdiqlənir. 16-cı sualda sözünün mövzusudur. Preposition istəyir. Left for-la işlənir. Bunu hamınız bilirsiniz. They left for seaside only a week ago. Belə bir sual idi. Sözünü çalışırıq ki, feillər üzərindən əzbərləyək. Feilləri öyrənəndə, yəni artıq o beyninizə alır. Reading vaxtı, practice zamanı artıq öyrənirsiniz. Həm də ki, əgər yox, öyrənə bilmirsinizsə, əzbərləməlisiniz bunları. 17-ci sualda children to follow their parents' advice. Deməli, modal feil mövzusudur. 17-ci sual. Modal feillər üzərindən baxırıq. Deməli, to var. Need'in to'si olmur, should'un to'si olmur, may'in olmur, must'ın olmur. Asan sualıymış. Have to, olmalı. Valideynlərin məsləhətini uşaqlar izləməlidirlər. Children, elə burada da yenə modal feil. Respect their parents. Valideynlərinə uşaqlar hörmət etməlidirlər. Deməli, having to deyə bir şey yoxdur. Çünki having inkarı don't have to ilə olacaq. Ough'un to'su yoxdur. Should qalsın. Oughtn't yenə to'su yoxdur. Arable'ın to'su yoxdur. Cavab C variantı. 18-də. 19. Choose a line of nouns in the singular. Deməli, təkdə olan isimləri istəyir bizdən. 19-da. A variantında carrots görürəm. B variantında polis həmişə cəmdədir. Cattle həmişə cəmdədir. Clauses, people həmişə cəmdə olanlardır. D variantında heç bir səhv yoxdur. Y variantında, baxın, good, small, MT, elə siyahıda da var. Qayda kitabında bunu inşallah ki bilirsiniz. 20-ci sualda yenə article mövzusudur. Weather is an important topic olar burada. Deməli, hava deyir, vacib bir mövzudur. Of conversation for English. Baxın, İngilis əgər dildirsə, onun qarşısına article qoymuruq. Language söz olmalıdır. Yəni, language olsaydı, the article qoyuruq. Bu qayda belə idi. İndi burada deyir ki, conversation for English. İngilislər üçün bir söhbətdir. Artıq millətdir. Millətin qabağında da the article olur. Millətin qabağında. A, B variantlarını çıxaq, çünki sonuncusu the article olmalıdır. Belə kömək eləyim sizə. Sonra bir də nəyə baxırıq? Is an important topic deyiriksə, elə ən olan bir dənə cavab C variantıdır. The weather is an important topic of conversation for the English. İngilislər üçün vacib bir deyir nədir? Mövzudur. 21-ci sualda plural nədir? Cəm. Cəm isimləri seçək. Money uncountable'dır təkdə. Goose, geese olurdu cəmdə. Mice cəmdir. Jeans cəmdir. Advice uncountable'dır təkdir. Teas cəmdir. Wheat, buğda uncountable'dır. Düzdürmü? İndi cavabımız nə oldu bizim onda? 3, 4, 6. Doğru cavabımız Y variantıdır. 21-də. 22-də görək hansı mövzu bizdədir? Interrogative sentence, bəli, sual cümlələri. Buna aid mənim magistr dim toplusundan izahım var. Orada suallar bilirsiniz böyükdür, genişdir və o suallara baxaraq elə abituriyentlər də baxa bilər ki, çox geniş izah vermişəm və tapa bilərsiniz. Amma yenə də sizin üçün qeyd edeyim, interrogative sentence'in deməli burada special questions mövzusudur. Yəni hansı ki sual, cümlə üzvünə sual veririk, hansı ki question wordslərdən, sual sözlərindən istifadə eləyirik. Necə olur? Deməli, birinci gəlir question word, yəni bizim bildiyimiz which, brothers, what, which, when bunlar. Sonra gəlir köməkçi feil. Sonra gəlir bizim mübtədamız. Sonra gəlir xəbər. Və sonra da digər cümlə üzvləri. Buna diqqət eləsəz, baxaq. What verilib A variantında. What
he did yox, did he olmalıydı. Yəni köməkçi feil mübtədadan öndə olur. B variantında did-lə advised veribdir. Çünki id olmur orada, olmamalıdır. Yəni ki keçmiş. What'dan sonra C variantında köməkçi feil yoxdur. Hanı cümlənin köməkçi feili? D variantı doğrudur. Burada yazdığım hər şey burada qeyd olunub. Question words, köməkçi feil, mübtəda, xəbər və tamamlıq. Y variantında da, yəni dazla verə bilər. Nə gözəl, burada S olmamalıydı. Y də səhvdir. 23-də də yenə bizə lazımdır sual cümləsi. Yəni sual cümləsi, doğru sual cümləsi seçirik 23-də. Yenə baxıram. When köməkçi feil hanı mübtəda gəlib? When did they write olmalıydı. Düzdür? When did they wrote yox. Keçmişdə artıq köməkçi feil varsa cümlə orijinala qayıdır. Yəni feil orijinala qayıdır. When-lə bitmiş zamanı olmaz. C-də səhv budur. When did they write a dictation? Bəli, onlar imlanı haça yazıblar deyir. When did feil yox. Nə gəlirdi? Baxın yuxarıda yazdım. Köməkçi feildən sonra nə gəlmədi? Mübtəda. Yəni Z keçməliydi bura. 23-dir. 24-də yenə sual cümləsi istəyir. Baxırıq 24-də. Who were the directions followed by? Bu məchul növün sual cümləsidir. Məchul növdə də elə bilin ki cümlə necə olub? The directions were followed by kimsə. Düzdürmü? İndi biz orada mübtədaya sual veririk. Mübtədaya sual verəndə, yəni həmin yoxdur, yəni sual verdiyimiz həmin mübtəda yoxdur və biz onun canlıdırsa biz ona who ilə, cansızdırsa what ilə. Ona görə də bir doğrudur. Sonra who the directions were burada bu yanda olmalıydı. Köməkçi sözdən sonra nə gəlməliydi? Sual sözündən sonra köməkçi feil gəlməliydi. 2 səhvdir. İkiləri ilə birbaşa çıxaq. Sonra 3 doğrudur. Mübtədaya sual verəndə köməkçi feildən istifadə olunmur. Who followed ya da indiki zamanda who follows olmalıydı. Elə 24-də B variantı doğrudur. Yəni 1-3. Bəs 4-də nə səhvdir desəz müəllimə? Who did the directions follow olmalıydı. Yəni mübtəda bura getməliydi. Xəbərimizdə də bizim ikinci keçmiş olmazdı. Baxın, belə bir məsələdir. Ya, inanıram ki, bunları başa düşürsünüz. Sonra 25-ci suala baxıram. Nədir? Reflexive pronouns mövzusu. Yəni qayıdış əvəzlikləri. Qayıdış əvəzliklərini biliriksə, he defended, o özünü deyir, müdafiə elədi. Mübtədaya baxırıq. He desə cavab himself. 27-ci sualda yenə bizdən yəlik aldı. Qaydasız isimdir. Woman apostrof ismi olmalıydı. Səhvdir. Birləri götürürük səhv. Sonra Mrs. Brown's place, Brown'un yeri. Bəli, cənab xanım sözləri varsa özündən sonra tək olur. Yəni bir adamdır. Apostrofesi olur tək isimlər kimi. Amma soyadlarda isə baxın, Z artiklı varsa artıq bu soyaddır. Soyadlarda da bir ailədə çox adam olur axı. S apostrof olmalıydı. Apostrofes yox. 3 də səhvdir. 3-lərdə çıxdıq. Cavab D variantı. Bu da ki, bərbərxana hairdressers'dadır. Sonra 28-ci sualda deməli bizim indefinite pronouns, yəni pronoun mövzusudur. Burada görürəm ki, pronounların hamısından var. Every'dən sonra of olmur qayda olaraq. Some of us olsaydı xəbər cəmdə olmalıydı. Was-dursa bizə lazımdır xəbəri tək olanlar. Yəni hansıların xəbəri tək ola bilər? Hansının daha doğrusu bir dənə seçirik. Düzdürmü? Və both of both hər ikisi deməkdir. Some bir neçəmiz, bizdən bir neçəmiz, bizdən ikimiz. Yəni bunların xəbəri were olacaqdı. All da yenə. Amma neither isə heç biri. Ona görə də burada nə olur? Neither of us was able to cross the river. Heç birimiz deyir çay keçə bilmədik. Baxaq. Sual cümləsidir. Are there problems? Deməli biz axtarırıq pronoun. Düzdürmü? Problems cəm isimdir. The others özündən sonra isim götürmür. Özü elə cümlədə isimdir. Another-dan olan cavabı silirik. Another-dan sonra, yəni tək ən artiklını görən kimi bilin ki, özündən sonra cəm gəlmir. Elə burada da elədir. Doğru cavab D variantı. 30-cu sualda sual cümləsidir. Sual cümlələrində deməli deyir ki, does want to see me. Bilirik ki, bunlar anybody, somebody, everybody bunlar nədir? Törəmə. Törəmələrin xəbəri təkdə olurdu. Özündən sonra of gəlmirdi. Özündən sonra isim gəlmirdi. Baxın, bunları biliriksə, baxaq.
Deməli, some olmayacaq, məni görmək istəyir. Bizə, yəni burada şəxs lazımdır. Şəxs anybody burada görürük sual cümlələrində B ilə D-də görürük. Ona görə də bunları çıxıram. Çünki all n olmaz birinci tərəfdə. Kimsə bir mən görmək istəyirəm. O da deyir ki, görürsünüz xəbər təkdədir ikincidə də. Xəbər təkdədirsə all yox, nobody deyir. Heç kəs görmək istəmir. 30 oldu cavab nə? 30-da D. O spirə baxıram. Deməli T. Təsdiq cümlədir. My friend would like to have some tea. Ola bilər, düzdür. İnkarlar çıxaq. Yəni burada C-ni çıxırdım əslində. Something-dən sonra özündən sonra isim gəlmir. Elə beyində çıxırıq. Cavab qaldı. 32-də I don't know, mən bilmirəm hər şeyi. Everything ola bilər. Anything, nothing olmaz. Çünki bir cümlədə iki inkar olmaz. Bir düzdür. Sonra inkar cümlədə anything olardı. Düzün 1-4 A variantı. Mən Mr. Brown haqqında deyir heç nə. Yəni isim bizə lazımdır. Bir törəmələr də isim rol oynayır deyə 1-4 doğrudur. 33'te deyir ki at last they found a house. Nəhayət onlar ev tapdılar keçmiş zamanda. Baxın isim var. Düzdürmü? Cansız isim. Cansız isim varsa biz nə ilə qoya bilirik? Yəni bizdə relative pronoun nə ola bilir? Which ilə zət. Cavablarda zət yoxdur. Cavab olacaq which. Çünki onlar həqiqətən xoşladılar. Hansı ev ki onlar həqiqətən xoşladılar. Who'dan sonra isim gəlməlidir. What relative pronoundur. Whom əgər döklərdən əvvəl canlıdırsa olardı. Why'da da səbəb olmalıdır. 34-cü sualda zəm bağlayıcısı görürük. Müqayisə dərəcəsi, sifətin dərəcəsi. A variantında üstünlükdə çıxırıq. B variantında adi dərəcədə çıxırıq. C variantında much müqayisə dərəcəsinin sözdür. Bəli, lazy sözü deməli sonu y ilə bitir deyə yerlə müqayisəyə girəcək. Amma burada boy deməli sayılan tək isim olduğu üçün qarşısında e artikl olmalıdır. A much lazier Y variantında bunu doğru görürük. More ilə erdə bir yerdə olmaz. D-də səhvdir. 35-ci suala baxıram. She said that o dedi ki her holiday in the village next year. Gələcək zaman. Gələn il. O dedi ki keçmiş zamanda deyib. Tətilini gələn il kənddə keçirəcək. İndi keçmiş zamandırsa bitmişi çıxaq. Gələn ildirsə bizə indi gələcək lazımdır. Hansı gələcək? Keçmişə nəzərən gələcək. Would spend. Düzdürmü? 36-cı sual. It is to visit the British Library in the morning, then müqayisə dərəcəsi in the afternoon when it's too crowded. Müqayisə dərəcəsi more better olmaz, elə better özü müqayisədədir, B variantıdır, best üstünlükdədir. Yəni bizə müqayisə dərəcəsi lazımdır, good da adi dərəcədədir, 36B. 37 neither of them onlardan heç biri could've. So do I qaydasıdır, müxtəsər cümləyə fikir bildirmək. Cümlə baxın nədədir? İnkarda. Onlardan heç biri deyir. Düzdürmü? Əgər cümlə inkardadırsa biz ona deməli elə özü də yəni inkarla da cavab verməliyik. Deməli A variantında I couldn't. Either verilir amma inkar olmalıdır cümlədə. Could yox, couldn't olmalıydı. To təsdiq cümlələrdə olur. Also təsdiq cümlələrdə olur. So təsdiq cümlələrdə olur. Yəni cümlə inkar cümlə deyilsə olur bunlar hansı ki so, to, also. Neither could I. Budakı cümlə quruluş da belədir ki, yəni neither sonra cümlədə modal feildir, to be-dir, onu qoyuruq və mübtədanı ən sonda qoyuruq. 38-ci sualda isə deməli Sarah works very hard. Yadınızdadsa bəzi sifətlər var idi ki, onlar həm də zərf kimi işlənirdilər. Yəni elvay qəbul eləmirdilər. Hard da bunlardan biridir. 39. Old Julian was very adi dərəcəm bağlayıcısı deyəndə deyək ki, sözüdür, ifadəsidir. Adi dərəcə ilə olan B, Y variantları var bizdə. Sad görürəm. Very sad and spoke ikinci tərəfdə də zen var. Zen olduğu üçün spoke da nədir? Danışmaq. Danışmağın yəni necəliyini bildirirsə artıq bizə sifət yox, zərf lazımdır. Ona görə də zərfin müqayisəsini götürürük 39-ya. 40-da baxıram. Deməli istəyir passive voice. Yəni bizə normal cümlə veribdir, active voice veribdir və deyir ki, aşağıda passive voice seç. Seçək. Cümləmiz nədədir?
present simple'da, düzdür. Present simple'dadırsa biz bilirik ki passive voice'da deməli is, are bunları axtarmalıyıq, düzdürmü? Əmizarı. İndi bizdə these rooms'dur. Mübtədamız cəmdədir. Xəbərdə, yəni aşağıda biz are axtarmalıyıq. Ona görə də are olan cavablara baxıram. Who are these rooms? Bin nə iş görür burada? Bitmiş olsaydı bin olardı. B variantı. Who are these rooms cleaned by? Bəli, B doğrudur. Who, these rooms yox, arqa vaxtı olmalıdır. By whom, arqa vaxtı olmalıydı. Who are cleaned? Bu nədir? These room, yəni gördüyünüz kimi cümlədə hər şey səhvdir. Quruluş olaraq bilirsiniz ki, sual sözü, köməkçi feil, mübtəda, xəbər və digər cümlə üzvləri gəlir. B variantı doğru cavabdır. 41-ci sualda isə bizdən nə istəyir? 41'də biz burada uncountable information sözünü hər yerdə görürsünüz. Düşünürəm ki, onun uncountable olduğunu bilməyən artıq heç kəs yoxdur. They received many olmaz, many bilirik ki, quantifier mövzusunda burada bilməlisiniz quantifiers. Çünki uncountable-la many işlənmir, a few işlənmir, a lot demək, a lot-dan sonra isim gəlmir, feilin yanındadır. Uncountable-da an article olmur, much information. Asan sualdır. Only'dan sonra only bilin ki plus a few və a little gəlir. A few, a little. İndi sən baxırsan burada sənin ismin sayılan cəmdir, düzdür? Cavab a few. Üçüncü suala baxaq. There aren't yoxdur deyir. Interesting articles. Maraqlı məqalələr bugünün qəzetində. İndi maraqlı məqalələr cəm isimdir, düzdür? Yəni sayılan cəm. Much uncountable-la işlənir, a little uncountable-la işlənir, too much uncountable-la, a lot da feilin yanında olur. Yəni zərfdir, çoxlu olacaq, many. 44. Bu yenə quantifiers mövzusudur. Kəmiyyət bildirən sözlər. A few business letters düzdür. Bir neçə biznes məktubları. A little apple jam, bu da düzdür. A few ya da few drops olmalıydı. Çünki few, a few'dan sonra cəm isim gəlir. A little'dan sonra drops gələ bilməz. Yəni a little'dan sonra uncountable. Yəni a little rain olardı, amma drops olmaz. 3-4 də ona görə səhvdir. Baxıram 45-ə. 45-də did you buy? Baxın bu söz uncountable-dur, düzdür? Balığın kürüsü bu sözdür. Ona görə də bizə many ilə olan, a few ilə olan cavabları çıxırıq. Did you buy much caviar? Sən deyir çoxlu caviar almısan. Ya da deyir ki no, only a little. Bayaq dedim, only'dan sonra article olanlar işdir. Yəni a few, a little. Ona görə də 45B. 46. Yenə. Very few friends. Doğru. Düzdürmü? Yəni very'dən sonra few gəlir. Few'nun da yanında cəm ismi veribdir. Bəli, verib. Sonra 2-də such a lot of goods. Goods cəm isimdir. A lot of var. So'dan sonra article gəlmirdi. Saçdan sonra gələ bilir. Yəni a lot of daha doğrusu saçla ismin arasında much, many, a lot of bunlar ola bilir. Quantifiers ola bilir. Ona görə də 1, 2, 46-da düzdür. Bəs o birlər nəyə görə səhvdir? So many books olardı. Çünki book sayılır. Much'ın burada nə işi var? Too many çox isim, pens olardı. Cəm isim lazım idi bizə. 47. Norman was among the students of his page. Biz bilirik ki, sifətin üstünlük dərəcəsinin söz və ifadələrindən biri amongdur. Ona görə də bizə lazımdır burada nə? Üstünlük dərəcəsi. Və üstünlük dərəcəsində sifətin qarşısında Z article işlənir. The most intelligent olacaq. B variantı cavab. Tom doesn't know German. Yenə də Soğuduay qaydası. Tom deyir Alman dilini bilmir. Cümlə nədədir? İnkarda. İndi bizim cümləmiz inkardadır. Bizə də yəni aşağıda inkar lazım. Neither is olmaz. Çünki bizim köməkçi feilimiz, yəni cümlədə is varsa götürə bilərik. Bill doesn't either. Bəli, demişdim ki, either olur inkar cümlələrdə, amma bir dənə inkar olmadı. Axı özünün forması either'ın təsdiq formadır. Düzdür, oxşur təsdiqə. Ona görə də inkar kimi vermək üçün belə olmalıdır. Elə 48-də B-dir. To
Deməli, inkarlara, inkar kimi, yəni müxtəsər cümləyə fikir bildirəndə bu to-dan istifadə edə bilmirik, so-dan istifadə edə bilmirik. Either olan yerdə dedim ki, does yox, doesn't olmalı idi. Cavab 48-də B. 49-a baxıram. Mr. Brown asked his friend. Baxın, askdan sonra to let, to'lu feil gəldi. Düzdürmü? İndi let'dən sonra isə gələn feil. Biz bilirik ki, make-lə let'dən sonra gələn feil heç nəsiz olur. Bare infinitive olur. Cavablarda bare infinitive harda var? Həm də obyekt formada olmalıdır. Yəni he yox, him olmalıdır. Himdən sonra to verib B-də bu səhvdir. D variantında he'lər yox. Yəni şəxs əvəzliyi personal pronoun adlı xalı. Cümlənin ortasında gəlmir. Obyekt forma bizə lazımdır. Ona görə 49-da doğru cavab C-dir. Sonra baxıram 50-yə. I didn't hear, mən deyir eşitmədim. Nəyi? Onun onlara doğru deməyini. Hear necə feildir? Biz bilirik ki, hear elə bir feildir ki, özündən sonra gələn deməli feil ing-li ola bilər, ya da ki ikinci kateqoriyada, ya da ki heç nəsiz ola bilər. İndi burada ing-li verib, amma she ilə verib. Demişdik ki, obyekt. Əgər her telling olsaydı, hə. Ona görə cavabımız olacaq her tell. A variantı.